Əllər duada olan zaman ümid eləyirəm Allah heç vaxtı bu əlləri boşa çevirməz. Allah özü Quranda vədə verir ki, qulum, məndən istə, məndən istə, mən sənin bütün istədiklərimi verəcəm. Çünki yaradan mənəm, yaşadan mənəm. Ona görə ürəklə bu duaya qoşulaq. Allahım, ey Rəbbim, xalis qəlblə sənin qapıva gəldik. Bu günə qədər səndən nə istədik, sən bizə əta etdin, sən bizə minnətsiz ruzi verdin. İlahi, bu verdikləri bizdən alma. Allahım, günahlarımızdan, xətalarımızdan sənin sonsuz rəhmətinə, əffinə, mərhəmətinə, hidayətinə sığınaraq günahlarımızın bağışlanmasını istəyirik. Bizi əff elə ya Rəbbi. İlahi, qul günah edər, sultan bağışlayar. Sultanlığımın xatirinə bizləri əff elə ya Rəbbim.